Bakıda ve Abşeron yarımadasında yanvarın 7-sində hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən metro.az-a verilən məlumata görə, lakin axşam arabir yağıntılı olacağı, gecəyə doğru sulu qarın qara keçəcəyi ehtimalı var. Şimal-qərb küləyi gündüz arabir güclənəcək, havanın temperaturu gecə 4-6 sesi isti, gündüz 7-9 sesi isti, Bakıda gecə 4-6 sesi isti, gündüz 7-9 sesi isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunundan 769 mm civə sütuna düşəcək. Nisbi rütubət 60-70% olacaq.